Son dövrdə yüksək səslı kadr hazırlığında yeni yanaşma və metodologiyaların tətbiqi, universitetlərdə keyfiyyətin təminatı mərkəzlərinin qurulması, ali təhsil müəssisələrində elmi fəaliyyət nəticələrinin səmərəliyinin artırılması və digər istiqamətlərdə ciddi uğurlar əldə olunub. Bu sözləri Təhsil Naziri Ceyhun Bayramov sentyabrın 25-də Təhsil Nazirliyinin təşkilatçılığı ilə keçirilən Azərbaycanda ali təhsilin gücləndirilməsinə dəstək TV-nik layihəsinin təqdimatında deyib. Bu baxımdan ölkə başçısı Cənab İlham Əliyev tərəfindən 2013-cü ildə təsdiq olunmuş Azərbaycan Respublikasında təhsil inkişafı üzrə dövlət strategiyası yüksək səriştəli təhsil verənlərə və müasir texnologiyalara əsaslanan infrastruktura malik, keyfiyyət səviyyəsinə görə dünyada öncül mövqe tutan təhsil sistemi formalaşdırılması məqsədini daşıyır. Tədbirdə bir sıra Avropa ölkələrinin Azərbaycandakı səfirləri, ali təhsil müəssisələrinin rəhbərləri, layihəyə cəlb olunmuş ekspertlər iştirak edib. Konfransın məqsədi ali təhsil müəssisələrini, digər maraqlı tərəfləri və geniş ictimaiyyəti növbəti 2 ildə Avropa İttifaqının maliyyə dəstəyi ilə həyata keçiriləcək layihənin məzmunu və əsas gözləntiləri barədə məlumatlandırmaqdır. Daha sonra çıxış edənlər bu əməkdaşlıqdan məmnun olduqlarını bildirib, layihənin ali təhsilə verəcəyi töhfələrdən danışıblar. Proqram çərçivəsində reallaşdırılan və icrasına cari ilin aprel ayında başlanılan bu layihə Təhsil Nazirliyi, Fransa, Litva və Latviyanın təmsil olunduğu konsorsium tərəfindən həyata keçirilir və 2015-2017-ci illərdə icra edilən birinci TV-nik layihəsinin davamı olaraq aparılır. 2 il ərzində icra ediləcək layihənin əsas məqsədi Azərbaycanın ali təhsil sistemini kompetensiyalara, təlim nəticələrinə və tələbə yönümlü yanaşmaya uyğunlaşdırmaqdan ibarətdir. Konfrans tədbir iştirakçılarının müzakirələri ilə davam etdirilib.